Koroğlu Rəhimov küçəsində yaşayanlar üçün salınan keçid isə daha tez istifadəyə verilməli idi əslində. Amma uzun müddətdir ki, tikintisi yarımçıq saxlanılıb. Sakinlər isə narahatdır. Şəhərin mərkəzi hissələrindən biri, həm də nəqliyyatın intensiv hərəkət etdiyi yol. Elə bu baxımdan nəzərə alınaraq yol üstü piyada keçidində salınıb, amma baxın bu vəziyyətdə deyilənə görə 2 ilə yaxındır ki, keçidin təmiri yarımçıq saxlanılıb. Söhbət Nərmanov rayonu Koroğlu Rəhimov küçəsində olan yerüstü piyada keçidindən gedir. Keçiddən təxminən 50 metr aralıda piyada zolağı olsa da bu sakinlərin həyatı üçün təhlükə yaradır. Neçə nəfər burada avariya olubdur, adam ölübdür. Əlbəttə ki, düzəltmirlər. Qalıb elə başlayır. Bizə daha da rahat olar üstdən keçmək. Nəinki burada. Burada elə istivaçı saxlamır, elə düz gedir. Bizə nə qədər yuxarıdan olsa, bizə də xeyirdir. Tək təmir olunsun, samahat da oradan rahat keçsin. Çünki burada belə keçəndə qəzazat baş verir də. Bəzən burada biz uzun müddət gözləyirik maşınların çoxluğuna görə. Piyada keçidinin tikintisi niyə dayandırılıb sualı ilə cavabdeh quruma müraciət etdik. Avtomobil Yolları Dövlət Agentliyindən bildirildi ki, keçidlə bağlı başqa planlar nəzərdə tutulub. Söz gedən ərazidə inşa edilən yerüstü piyada keçidinin layihəsində müəyyən dəyişiklik edilməsi üçün orada tikinti işləri tam olaraq dayandırılıb, tikinti davam etdirilməsi təbii ki, layihədə olunacaq dəyişikliklərə uyğun olaraq davam etdirilib, etdirilməməsi barədə də qərar qəbul olunacaq. Ərazidə işıqforla tənzimlənən piyada zolağı mövcuddur. Vətəndaşlarımız həmin piyada zolağından rahat və təhlükəsiz şəkildə istifadə edə biləcəklər. Deməli, sakinlər hələ bir müddət də ərazidəki piyada zolağında diqqətli olmalıdır. Çünki layihədə hansı dəyişikliyin və nə zaman ediləcəyi hələlik məlum deyil. Zeynəb Nadirova, Emil Rızayev, Manaf Əzizli, Ayırbı Xəbər.